Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində uzun müddətdir böyük tikinti işləri aparan Avant Qrup MTK sakinləri narazı salmaqda, narahatlıq yaratmaqda və yaşıllıqları məhv etməkdə davam edir. Bölgə TV Tribunaza istinadən xəbər verir ki, bu problemi dəfələrlə ictimailəşdirən aparıcı Nigar Sabir qızı şirkətlə bağlı növbəti dəfə paylaşım edib. O bildirib ki, narahatlıq yaradan tikinti zamanı bütün yaşıllıqlar məhv edilir. Ancaq nə qarşısını alan var, nə də müdaxilə edən. Səhər pəncərədən baxanda onsuz da eybəcər şəklə salınmış mənzərəmizdə Avantın yeni əl işini gördüm. Onsuz da ərazidə ağacları məhv etmişdilər. Olan qalan 4-5 ağacı da belə məhv edirlər. Gecə yaratdıqları səs-küyün səhər aslanda nəticələrini görürük. Narazılığa səbəb olan böyük tikinti işləri aparan Avant Qrup MTK 7 may 2012-ci il tarixində dövlət qeydiyyatına alınıb. Nizamnamə kapitalı 1 milyon 100 manat olan MTK-nın qanuni təmsilçisi Kazımlı Kamran Rizavanoğludur. Həmçinin bildirək ki, MTK son 2 ildə adını 2 dəfə dəyişib. 2020-ci ilin dekabr ayına kimi MTK-nın adı Güvən, 2021-ci ilin oktyabr ayına kimi isə International Development Group olub. Qarşı tərəfi dinləməyə hazırıq. Rəna Rövşən qızı, Bölgə TV.